Bu halova nömqəddət qoyulmadan işsiz kimi qeydə alınan bütün sığorta olanlar alacaq. Bu işsizlikdən sığorta haqqında qanuna təklif edilən dəyişiklikdə əksini tapıb. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin üzvü Vüqar Bayramov bildirib ki, mövcud qanunvericiliyə əsasən ailədə 18 yaşına çatmamış uşaq eyni zamanda 23 yaşına qədər əyani təhsil alan şəxs varsa, valideynlər işsiz qaldığı halda onlara sığorta ödənişi edilir. Bu şəxslərin sığorta ödənişinə əlavənin məbləği hər uşağa görə 5%, lakin 20%-dən çox olmamaq şərti ilə artırılır. Millət vəkili deyib ki, dəyişikliyə əsasən artıq işsiz qalan valideynlərin hər birinə görə sığorta ödənişi həyata keçiriləcək. Bu da ailələrin daha çox vəsait almasına səbəb, səbəb olacaq deyə o qeyd etdi. Milli vəkil hesab edir ki, dəyişiklik işsiz qalan vətəndaşların sosial təminatında mühüm rol oynayacaq.